Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mərhum ilahiyyatçı alim Hacı Şahin Həsənliyə ürəyin işemik xəstəliyi diagnozu qoyulmuşdu. Bu fikirləri Xəzər Xəbərə müsahibəsində deputat, tanınmış ürək və damar cərrahı Rəşad Mahmudov deyib. Rəşad Mahmudov xatırladıb ki, hələ 2016-cı ildə anjiografiyanın mütləq göstəricisi olduğu ilahiyyatçı alim Hacı Şahinin diqqətinə çatdırılıb. Mütəxəssis deyib ki, koronor sindrom ən çox qəfil ölüm səbəblərindən biridir. Daha ətraflı sujetdə Allah rəhmət eləsin.